insanın fitrəti Qur'anla ki bağdaşlığı var. Sinxiyyət uyğunluğu var. Əgər o Qur'an hüquqları ilə bu fitrət sirab olmasa, zay olacaq bəşər. İnsanın insanı dəyərləri ayaqlar altında qalacaq. Bugün bütün dünyada dəyərlər necə ayaqlar altında tapdalanır. Çünki Qur'anla sirab olunmayıb. Baxın, bal arısının bal vermə prosesində çox ciddi, xüsusi insanın həyatında nəyi var? Rolu olan amilləri var ki, Qur'an onun barəsində ayə yoxa, surə nazil edib. O bitkilər ki, o məsələn ağaclar ki, onların çarpaz tozlanması həmən balarlarının ayaqlarında qoyulub ki, o ağaclara, o yarpaqlara bunlar qoyulmalıdır. Bundan ona, ondan buna aparmalıdır ki, onlar cütləşsin, meyvə versin, tozlanma geçsin. Eynən də bal arısının da ona ehtiyacın Allah onların həmən o bitkilərdə qərar verib. Bunlar bir ona görə bal arısı məsələn yuvasından çıxır, uzun məsafəni qət eləyir. Çünki onun ehtiyacı onda, onunki da bundadır. Eynən də insanın həmən fitrəti Qur'anın hüquqları ilə sirab olmasa, heç biri bəhrə verməyəcək.